Sərtabda da 8 Noyabr Səfər günü münasibəti ilə ümumi rayon səviyyəsində tədbir keçirilib. Sosial durumuna, yaşından aslı olmayaraq hər kəs küçələrə axışdı. Eyni ilə ötən ilin bu gün olduğu kimi bir il bundan əvvəl xalqımız tarixi qələbəni qeyd edirdi. Bu gün isə həmin şanlı zəfərin 1 ili tamam olur. İlk olaraq rayon sakinləri Şəhidlər xiyabanını ziyarət edib, bizləri qələbə sevincini yaşadan qəhrəmanları yad edib, ruhlarını dualar oxuyublar. Məktəblərin təqdimatında bir-birindən maraqlı kompozisiyalar, flash moblar nümayiş etdirilib. Zəfər yürüşü daha sonra öz işinə ağacəkmaq siyasi ilə davam etdirib.